Birinci Vətən müharibəsində yaralanmışam Qarabağ əhliyəm. Füzuli rayonunun Quradiz qəsəbəsində gedən döyüşlərdə çay döyüşmüşəm. Yanvarın 26-cı günü səhər-səhər onda yaralanmışam, ağır yaralanmışam. Mədəlsə vəzimdən, qaraz yarımdan, həm qantuz yalmışam. Münəmmotu düz yanıma türlüklər. Həmişə də belə təzəgarı olmasın, qabaqda döyüşmüşəm. Çünki vətən uğrunda, anamın, bacımın vətən uğrunda döyüşmüşəm. Həvəslə döyüşmüşəm. Mən operasiyadan aldım, heç kimim yox. Yanımda çapuqlarıma kimi qan olmuşdu. Mən özüm bir də qon da deyim. Mədaltı qarnım o qədər şey olmuşdu ki, yekə şey olmuşdu. İndi sizə görsədəcəm, baxar xalqım. Barsağım tökülürdü, özüm əlimlə yığırdım sürünəndə. Orada nə qədər çürçöp mənim barsağıma, qara carımı görürdüm, amma bilmirdim karam dağıdıb. Amma qan tökülürdü, üstüm qan, əyaqlarım çapuğuma kimi qanla dolmuşdu. Askol girən yerdir. Mənim qarnım bu qədər belə açıq idi. Deşik, bu mədaltı vəzimin şirəsi boyuna çıxdı, şola şıranka çıxdı. Buradan şırank salmışdılar ki, kirki gəlirdi, özüm görürdüm. Buradan sistem şırankı kimi şeydi, onu onun içine salmışlar. İndi mən 27 ildə pensiyalıyam. 27 ildən sonra bu Sahil Babayev, bilmirəm, indi prezident ona deyib ki, fikrin olanları kəs. Mən fikrin deyiləm axı. Mən uşaq kimi, qırlı uşaq kimi evdə 2000 neçəncilə kimi, 4-ə, 5-ə kimi mən elə patladı. Balaca boşqaqda yemişəm, mənə olmazdı. Mən özə doktorum çıxana edəsən, ömrünün sonuna kimi 5 kilodan ağır şey götürdüm. Ağır şey də götürə bilmirəm, fiziki iş görə bilmirəm, suyuqda dura bilmirəm. Yayın günündə mən coraqla gəzirəm, çünki mədəlsə vəzim içindədir, şişir, köpürəm. Üzr istəyirəm bir dəfə adəmə görə dönə-dönə, mənim qarnım ağrıyır, mən suyuqda olan kimi bir də morol, mən hələ 94-dən bura morolini bilmirəm nədir. Suyuq şey mən bilmirəm nədir. 7 aydır Sahil Babayev mənim pensiyamı kəsir. Mən pensiyamı kəsir. İndi mən başa düşmürəm ki, mənim 4 evladım, 6 baş külfət, öz işləyə bilmirəm. Mən hələ 5000-li iş versələr ki, bu daşı belə daşı, ya suyuqda dur, mən dura bilmərəm. Çünki o həm qarnım ağrıyır, həm sancılanla, mədəlsə vəzim şişir. Qara, mən o qədər dərmən yiyirəm ki, özə balnesədə yatıram, hər ildə yatmışam. Mən ildə özüm 4-5 dəfə malicə götürürəm. Tipi sorusu boş yer, heç nə vermirlər. Mən indi yatmışam aprildə, bir mana hamısını özüm alırıq. Sistemlərimi də həmə şey, 94-dən buraya hələ bu hökumət mən 1 manatlıq dərmən verim. 1 manatlıq. 1 manatlıq mən dərmən görməmişəm. Öz vasitimlə. Qohumlarım, bacılarım kömək eləyib. Məsələn, məni xətirim istəyən yoldaşlarım. Mən də bir sizinlə təmin yoxluyublar. Uzadıqlar Əlilərin Bərpa Mərkəzində. Gəlmişəm iyul ayında. Bu əlindən baxdı, həbs yox. Çıx get, dedim, mən pensiyam, deyir, get, yaxşı olacaq. Cavab gəlsizsə pensiya düşmür. Nətərim olub fitimlə Şəmkirdə onlarla, biləm, bütün rayonlarda da var. Çünki bir rayonda nə varsa, o bütün rayonlarda da var. Heç burnu da qanamayır, o pisat cana dalır. Burnu verir, o gən əlildir. Amma mən real, fakt əlil olurla, canımı qoya-qoya bu vətən uğrunda. Mənə əlilliyimi kəsiflə ki, sən 4 uşaqla, bir də üzrəm, həyat yoldaşın özün, acından ölür. Adama belə zulüm verərlər. Bizim günahımız döyüşməkdir. Mənim günahım döyüşməkdirsə də, niyə döyüşürdüm onda mən? Niyə 21 yaşından əlil olurdum?